Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Parçalanmış dünyanın bərpası Bakıda keçirilən 11-ci Global Forum məhz belə adlanır və forum çərçivəsində Azərbaycan Prezidenti İlham Əliyev də çıxış etdi və bir sıra önəmli açıqlamalarla yadda qaldı. Biz həm forumla bağlı son məlumatları, həm də ümumilikdə regionumuzda baş verən prosesləri, Rusiya ilə, İranla və Ermənistanla bağlı və Ermənistan ətrafında baş verən prosesləri studiyamızın qonağı olan millət vəkili Hikmət Baboğlu ilə müzakirə edəcəyik. Hikmət müəllim, xoş gördük sizi. Xoş gördük. Hikmət müəllim, artıq bu forum çərçivəsində bir sıra önəmli fikirlərin səsləndirildiyini qeyd etdik. Cənab Prezident bildirdi ki, indi biz Ermənistanla sülhə heç vaxt görünmədiyi qədər yaxınıq. Bir növdə bu mesajın artıq Ermənistanla Azərbaycan arasında münasibətlərin sülh sazişinə doğru getdiyinin carçısı kimi qələmə verə bilərikmi? Əlbəttə ki, biz sülhlə bağlı sülhün strateji memarı olan bir şəxsin Azərbaycan prezidentinin dilindən bunu eşidiriksə, heç şübhəsiz ki, bunun ciddi əsasları var. Hələ Münhen Təhlükəsizlik Konferansından sonra Xarici İşlər Nazirlərinin görüşməsindən bağlı və mütəmadi görüşmələrindən bağlı razılıq əldə edildikdən sonra güman etmək olardı ki, artıq yenidən baza prinsiplərində qayıdılıbdır və Azərbaycanın irəli sürdüyü 5 baza prinsip əsasında danışıqların aparılması mümkündür. Bundan sonra dərhal biz nəyin şahidi olduq? Delimitasiya üzrə komissiyaların, sədrlərinin, başnazirlərin, müavinləri səviyyəsində görüşlərinin şahidi olduq və müəyyən irəliləyişlər, hətta o dərəcədə irəliləyişlər ki, artıq danışıqlarla bağlı, delimitasiyayla bağlı, əsasnamənin yaradılmasına bağlı addımların atılmasına şahid olduq. Bunlar bizə məlum olan, yəni ictimailəşən informasiyalardır. Amma şübhəsiz ki, bu cür danışıqlar bir növ diplomatik ənənəyə uyğun olaraq, dövlətlərarası münasibətlərə uyğun olaraq gizli danışıqlar, konfidensial və yaxud yarım konfidensial danışıqlar olur. Yəni, hansı ki, mətbuat açıqlamaq mümkündür, o açıqlanır, digər hissələr üzərində isə iş aparılır. Ona görə mən düşünürəm ki, bu fikir təsadüf səsləndirilmədi və üstəlik Bakı Qlobal Forumunda səsləndirildi. Yəni, Bakı Qlobal Forumu dünyanın ən əhəmiyyətli bugün diplomatik forumlarından biridir. Hətta Azərbaycan Prezidenti iqtisadi sahədə Davos platforması nədirsə, hərbi təhlükəsizlik sahəsində Münhen Təhlükəsizlik Konferansı nədirsə, yəni Bakı diplomatik forumlarını da bu cür əhəmiyyətli forumlarla müqayisə etdi və doğrudan da ardıcıl olaraq artıq 11-ci forumun keçirilməsi ondan xəbər verir ki, belə bir platformaya dünyanın ehtiyacı vardı. 70 ölkənin dövlət hökumət başçıları, diplomatları, ekspertlər iştirak edir. 350-dən artıq qonaq var. 350-dən çox qonaq var və s. Bu onu göstərir ki, belə bir platformaya ehtiyac var. Məsələ ondadır ki, ən aktual məsələlər nədən ibarətdir bugün? Əslində, bu Bakı forumunun nə qədər aktual olduğu, nə qədər strateji olduğu, nə qədər əhəmiyyətli olduğu qoyulan gündəmin özünün adında da mövcuddur. Bu, sizin də dediyiniz kimi, parçalanan dünyanın bərpası. Baxın, əslində, Azərbaycan prezidentinin dediyi fikirlər də o dünyanın bərpasına doğru gedir. Dünya niyə parçalanıbdır? Ədalət olmadığına görə. Dünya niyə parçalanıbdır? Niyə müharibələr gedir? Beynəlxalq hüquq işləmədiyinə görə. Bakı Qlobal Beynəlxalq Forumunda BMT-nin baş katibinin mavini Ali Komissar da bu məsələyə toxundu. Və dedi, biz qütblər dünyasına gedirik. Doğrudur, bizim işlətdiyimiz kimi multipolyar demədi, amma qütb sözünü cəm şəkilində işlətdisə, demək artıq iki qütbdən söhbət getməyəcəkdir. Bu da elə çox qütblü deməkdir. Qütblər dünyasına doğru gedirik və çox maraqlı bir ifadə işlətdi. Dedi ki, beynəlxalq hüququn və eyni zamanda bəzi milli dövlətlərin dövlət ciddiyyətinlə davranmaması sayəsində dünya bugünə gəlir. Yəni, dünyanın parçalanmasını mən düşünürəm ki, o qədər də pis izah eləmədi. Məhz ciddi dövlət nəyi nəzərdə tuturuq? Artıq 22-ci ilin müharibəsindən sonra formalaşan beynəlxalq münasibətlər sistemində az qala dövlətlərarası münasibətlərin bütün sahələrini tənzimləyən hüquqi baza yaradılıbdır dövlətlərin davranışlarından bağlı. Amma böyürdən bir Fransa çıxırsa, bir Macron çıxırsa və sülhü təhdid edirsə, bax, qeyri-ciddi dövlət kimi davranmaq bundan ibarətdir. Mən düşünürəm ki, belə bir mərhələdə Azərbaycan prezidentinin açıqlamasını istəyirsiniz bir qədər izah eləyək, geniş baxaq. Nədir?
90-cı illərin əvvəllərindən sonra başlayan proseslərin nəticəsidir bugün dünyanın parçalanması, doğrudurmu? SSR-in dağılmasından, o qlobal güc balansının pozulmasından. Və bu ilk harda pozuldu? Azərbaycanda pozuldu, doğrudurmu? Hələ SSR-i mövcud ola-ola 1988-ci ildə dediyimiz kimi dövlət ciddiyyətindən davranmayan ya da davrana bilməyən Ermənistan Azərbaycan torpaqlarını işğal etməyə başladı. Azərbaycana qarşı etnik təmizləmə siyasəti həyata keçirdi. Və Azərbaycan prezidenti yeni reallıqla bağlı fikirlərini səsləndirərkən dedi ki, ən böyük yeni geostrateji reallıq ondan ibarətdir ki, Azərbaycan ərazi dövlət suverenliyini bərpa edir. Yəni bu bir nümunədir. Əgər dünya buradan çat verdisə, hələ 88-ci ildə, hələ post-sovet məkanında heç bir münaqişə yox idi. Sadəcə Sovet ordusunun hegemoniya cəhdləri vardı. Onlar müxtəlif cəza tədbirləri Pribaltikada, Gürcüstanda həyata keçirirdilər. 20-ci ildə 1990-cı il 20 yanvar hadisələrini Azərbaycandan keçirdilər. Amma bunun etnik separatçılıq halını alması, müharibələrin başlanması, poligonların yaranması, müharibə poligonlarının Qarabağdan başladı. Azərbaycan prezidenti əslində onu deyirdi. Bax, demək dünyanı buradan da bərpa eləmək olar. Əlbəttə ki, artıq mən düşünürəm ki, 45-ci ildən 2-ci dünya müharibəsindən sonra yaranan nizama qayıtmaq mümkün deyil. Amma yeni nizam yaratmaq da mümkündür. Qlobal Bakı forumunda müzakirə olunan məsələlər də bax elə bunlardan ibarət idi. Şöhrət müəllim, elə bu parçalanmış dünyanın siz qeyd etdiyiniz kimi əsas buna aparan yollardan biri Azərbaycanla Ermənistan arasında münasibətlərə dönüş etmiş olarsaq, son günlərdə Paşinyanın açıqlamaları daha çox Ermənistan mediasında gündəm olub. Burada 8 kəndin Azərbaycana qaytarılması ilə bağlı məsələlər var ki, Nikol Paşinyan buna ziddiyyətli şəkildə cavab verir. Gah 4 kəndin tamamilə qaytarılmalı olduğunu, digər tərəfdən fərqli ziddiyyətli bəyanatları var. Onun sizcə bu baxımdan, bu perspektivdə, bu istiqamətdə biz hansı yöndə irəliləyə bilərik Ermənistanla? Bizim yönümüz bəllidir, mövqəmiz dəqiqdir. Mən düşünürəm ki, heç şübhəsiz ki, bugün Ermənistanda mövcud gerçəkliyin, mövcud geostrateji və hərbi siyasi reallığın dərk edilməsi prosesi var. Mənə elə gəlir ki, Paşinyanın tez-tez dəyişən mövqeyini bəzən biz onun manipulyator olmasından əsaslandırırıq, bəzən onun qeyri-ciddi siyasətçi olmasından əsaslandırırıq. Amma bir də bir empati yaratsaq, görəcəyik ki, burada ictimai rəyi və mövcud gerçəkliyi açıq şəkildə bəzən ifadə edib sonra geri çəkilməklə Ermənistan ictimai rəyinə fikir verir ki, yəni bir qədər onu ayıldır ki, dərk edin ki, məsələ nədən ibarətdir? Nəbzi yoxlamaq ki. Nəbzi yoxlamaq və əslində o ətrafda mövcud reallığı obyektiv əsasda təqdim etməklə bundan nəticə çıxartmağa dəvət edir Ermənistan ictimai rəyini ki, sabah Paşinyan qərar qəbul edin, ona qarşı kəskin etirazları olmasın. Bu bir məsələnin bir tərəfi. İkinci tərəfi mənə elə gəlir ki, həm də onu Ermənistanı müharibəyə sövq edən, onun silahlarına da ölkələrə bir növ mesaj verir. Deyir ki, mən neyniyim, məsələn? Siz bu cür sözləri deyirsiniz, mən tutaq ki, Fransadır, Hindistandır, İrandır və s. Baxın, Azərbaycan prezidenti belə bir fakt səsləndirdi. Dedi ki, biz 2-ci Qarabağ savaşında Ermənistandan ələ keçirdiyimiz müharibədə silah və sursatın maliyyə dəyəri 5 milyard dollar idi. Və 2023-cü ildə sonuncu lokal antiterror əməliyyatlarında 1 milyard dollarlıq silah-sursat ələ keçirdik. 6 milyard edir. Mən elə gəlir ki, qalanlar da sıradan çıxarılıbdı. Biz oradan götürdüyümüz silahlardan, sursatlardan başqa. Yəni, bugün Ermənistan adi silahlara belə ehtiyacı olan bir ölkədir və bundan sonra heç kəs ona pulsuz silah verməyəcəkdir. Mən elə gəlir ki, bu faktun özü özlüyündə bir Ermənistanı silkələməlidir ki, siz bundan sonra iqtisadiyyatınız əgər yoxdursa, sənayeniz yoxdursa, nəqliyyat kommunikasiyalarınız işləmirsə, hələ də blokada vəziyyətində özünüzü saxlayırsınızsa, siz hansı maliyyə vəsaiti ilə və hansı pullarla Azərbaycanla silahlanma yarışına girəcəksiniz? Və nəhayət üstünlük əldə edəcəksiniz, Azərbaycanda durub yerində gözləyəcəksiniz və siz də öz lehinizə şərtlər təmin edəcəksiniz. Bu mümkün deyil. Ona görə mən düşünürəm, Paşinyan açıqlamaları bir də bu mənada sülhə doğru addımdır. Azərbaycan prezidentinin bayaq səsləndirdiyiniz fikrində ki, sülhə heç vaxt indiyə qədər yaxın olmamışıq. Bu da real gerçəkliyə, obyektiv gerçəkliyə əsaslanır. İkinci məsələ. Biz, mənə elə gəlir ki, Paşinyanın nümayiş elətdirdiyi, əlində tutduğu bir xəritə və bir kiçik xəritə parçasını diqqətlə izləməliyik və onu götürüb analiz eləməliyik. Paşinyan dedi ki, baxın, Azərbaycanın iddia etdiyi kəndlər heç vaxt Ermənistanın olmayıbdır. Ermənistan ərazisi olmayıbdır.
İndi götürüb bu xəritəni, biz doğrudan da oturtmalıyıq bizim təsəvvürümüzdə olan xəritənin üzərinə. Bizim dediyimiz o 4 kənd və yaxud 8 kənd həmin xəritənin içərisində var idimi, yoxsa yox idimi? Yəni, biz, mən elə gəlir ki, ikinci dəfə Ermənistanın bu məsələyə aydınlıq gətirmək cəhdləri bununla bağlı idi. Əslində, mən elə gəlir ki, bu daha çox Ermənistan ictimaiyyətinə verilən mesaj idi ki, baxın, SSR dövründə də bu yox idi. Sonra nə baş verdi? Bax, bu günlərdə həmən bölgənin səlahiyyətlisi deyir ki, bizim əlimizdə 240 sənət var, akt var. Akt. Mənə elə gəlir ki, bu da real vəziyyəti izah eləmək üçün çox yaxşıdır. Biz bilirik ki, dövlət sərhədləri yerli səlahiyyətli qurumların qarşılıqlı şəkildə imzaladığı aktlarla müəyyənləşdirilmir. Ona görə Paşinyan açıqlamasında bir məsələ də vardı, hüquq yaradan əsaslar. İlk dəfə bunu kim demişdi? Azərbaycan prezidenti demişdi. Kim təkrar edir? Paşinyan təkrar edir. Hüquq yaradan kolxoz və sovxozların və yaxud yerli icra hakimiyyəti qurumlarının qarşılıqlı aktları ki, Ermənistan Müxalifət Partiyasının sədri bunu səsləndirir, səlahiyyətli nümayəndə kimi. Və demək ki, bu aktlar hüquq yaradan əsas deyil. Ona görə də bunlar yaxşı təhlil olunmalıdır. Həm Ermənistan ictimaiyyəti bunu yaxşı təhlil etməlidir ki, Paşinyan nə deyir, sualın cavabını tapsınlar. Həm də biz bir qədər diqqətli olmalıyıq. Məsələn, o xəritəni götürüb oturtmalıyıq bizim güvəndiyimiz xəritənin üzərinə. Amma şübhəsiz ki, bu da mümkün deyil. Ona görə ki, Paşinyan əlində nəsə bir xəritə göstərir. Bunun miqyası varmı? Yoxdur. Kartoqrafik göstəricilər varmı? Yoxdur. Mərz nişanları varmı? Yoxdur. Paşinyan nə göstərir? Ümumi illüziyyəti bir xəritə göstərir. Bu da demək Ermənistanın xəritəsinə bənzəyir. Yəni bu qədər. Yəni forma olaraq, rəmzi olaraq sanki. Rəmzi olaraq. Yəni burada o 4 kəndin kimi aydın olub olmadığını əgər biz tutaq ki, birin 5000 miqyasında, birin 3000 miqyasındakı xəritələrdə və yaxud birin 500 min miqyaslı xəritəsində təyin edə bilmiriksə, Paşinyanın əlində televizorda göstərdiyi bu formayla biz nəyi müəyyənləşdirə bilərik? Şəhətən, başqa bir maraqlı məqam var. Siz Ermənistanın silahlanma məsələsinə toxundunuz. Ermənistanda bəzi ekspertlər düşünür ki, bu silahlanma daha çox hakimiyyəti Rusiyadan qorumaq üçündür. Çünki xronoloji olaraq çox maraqlı hadisələr baş verir. Əvvəlcə, Zvartnos hava limanından Rusiya sərhədçilərinin çıxarılması ilə bağlı məqam. Ardınca Ermənistana Avropa İttifaqında bir gözləmci statusun verilməsi ilə bağlı məqam. Üçüncü olaraqsa Rusiyadan gələn reaksiya və Paşinyan əleyhinə artıq yavaş-yavaş Ermənistanın məhz bu istiqamətdə nümayişlərin başlanılması. Sizcə bütün bunlar əlaqəli deyilmi? Əlbəttə ki, bunların hamısı bir-birindən əlaqəlidir. Siyasətdə təsadüfən hansısa hadisə nadir hallarda baş verir. Xüsusən Ermənistan-Rusiya münasibətlərində təsadüf heç nə ola bilməz. Biz diqqət etsək görəcəyik ki, Paşinyanın, onun Xarici İşlər Naziri Arat Mirzayanın, onun Təhlükəsizlik Şurası katibinin və s. hər bir açıqlamaya çox həssaslıqla Rusiya tərəfindən cavablar verilir. Ən son bu məsələlər Ermənistanın yeni təhlükəsizlik məsələsi müzakirə olanda Mariya Zaxarovanın ən son açıqlaması belə oldu ki, biz inanmırıq ki, Ermənistan bu yolu təhlükəsizliyini təmin etsin, tam əksinə bu Ermənistanın təhlükəsizliyi üçün təhdid yaradır. Yəni, mənə elə gəlir ki, bayaq dediyimiz o məsələ Ermənistanda bu obyektiv reallıq hissi itirilibdir. İstər xarici siyasətdə, istər Azərbaycana münasibətdə, bayaq biz əslində onu deyirdik. Mən elə gəlir ki, Rusiyalar münasibətlərdə də bu obyektivlik hissi itirilibdir. Yəni, onlar hələ də Rusiya tərəfindən verilən bəyanatların nə qədər ciddi bəyanatlar olduğunu, özündə nəyə hiss etdirdiyini, Rusiyanın hansı addımlar ata biləcəyinin fərqinə varmırlar. Bu iki şeylə əlaqədərdir. Bir, Ermənistan cəmiyyəti hələ də şokdadır siyasi hakimiyyəti kimi. İkincisi, Ermənistana verilən vədlər onlarda bir illüziya yaradır. Gerçək beynəlxalq münasibətlər sistemində nə baş verdiyindən bağlı onlarda bir illüziya yaradır. Əslində, bu belə deyil. Yəni, Fransanın gəlib Ermənistana təhlükəsiz zəmanəti verməsi mümkün deyil. Bu vaxta qədər Hindistan heç kəsə təhlükəsiz zəmanəti verə bilməyibdir. Baxmayaraq ki, dünyanın, deyirlər, hətta əhalisinin sayına görə Çin də keçib və yaxud keçməkdədir. Buna baxmayaraq, Hindistan heç vaxt qlobal proseslərə müdaxilə edən güclü aktor olmayıbdır. Heç vaxt olmayıbdır. Ona görə də Hindistanın birdən-birə gəlib Hindistan yarımadasından gəlib Cənubi Qafqazda nəyisə diktə etməsi mümkün deyil. Ona görə də mən düşünürəm ki, bax, bu illüziyalar Ermənistanın davranışı şərtləndirir.
Əslində, sülhü bugünə qədər əldə edə bilməməyimizin səbəblərindən biri də budur. Hikmət müəllim, bəs İranın müdafiə nazirliyi ilə Ermənistanla bağlı, hərbi əməkdaşlıqla bağlı bir sıra tezisləri səsləndirməsi və bunun fonunda da həmçinin biz bilirik ki, artıq Ermənistanla bağlı proseslərə maraqlı olan digər iki ölkə də var regionda, Türkiyə ilə Rusiya və Türkiyə ilə Rusiya arasında onların xarici işlər nazirlərinin müavinləri səviyyəsində də Ankarada müzakirələr aparılıb. Bu fonda Ermənistanın daha çox region ölkələri ilə mi əməkdaşlığa meyil edəcəyi, razılığa gəlməyə çalışacağı, yoxsa daha çox yenidən regiondan kənarda özündən müttəfiq axtaracağı real görünür? Məsələ ondadır ki, Azərbaycan xalqının bir atalar misalı var da, iki ayağı bir başmağa soxmaq olmaz. Bir tərəfdən əgər Ermənistan özünün təhlükəsizliyi üçün Fransanı zəmanət görürsə, ikinci tərəfdən İranı görə bilməz. Ona görə də mən düşünürəm ki, bugün regionda baş vermiş və gələcəkdə baş verə biləcək hadisələrə müdaxilə edəcək güclü aktorlardan biri İrandır və İranı ciddi almaq lazımdır. Amma bəziləri düşünür ki, Fransa-İran əməkdaşlığı da müəyyən məqamlardır. Ermənistan məsələsində bu əməkdaşlıq tamamilə mümkündür. Çünki İran səfirini dəyişdi, yeni səfir göndərdi. Görünür, o xüsusi hazırlıqlı, xüsusi missiyalı bir səfirdir ki, Fransaya göndərildi və bu mümkündür, tamamilə mümkündür. Necə ki, biz bugün artıq bilirik ki, mən həmişə bu məsələni efirdən deyirdim, Amerika Birləşmiş Ştatları ilə İran arasında gizli danışıqlar artıq bugün rəsmiləşdi belə bir informasiya ki, Qətərdə belə bir görüş keçirilibdir. Doğrudur, deyirlər ki, bunlar birbaşa görüş olmayıb Qətər diplomatlarının vasitəsindən danışıqlar aparıblar. Amma mən inanmıram, əgər bir platformada oturursunuzsa, birbaşa danışıqlar da aparmış ola bilərlər. Ona görə də biz İranın hərəkətlərini, davranışlarını izləməliyik və ciddi almalıyıq. Mən əminəm ki, müəyyən səbəblər nəzərə alınaraq hər nə qədər bu ictimai müzakirə təqdim olunmursa, bundan bağlı Azərbaycan bir qədər passiv və ehtiyatlı davranırsa da, bir o qədər də mənə elə gəlir ki, Azərbaycan bu məsələ ilə bağlı düşünür, qərarlar qəbul edir və mümkün addımlarla bağlı nə edəcəyini vəzifədə müəyyənləşdirir. Mən buna əminəm, çünki Azərbaycan dövləti ciddi bir dövlətdir. Bu kontekstdə əlbəttə ki, bugünə qədər sülhün əldə olunmamasının səbəblərindən biri də İranın davranışlarıdır. Antiterror əməliyyatına qədər olan mərhələdə də antiterror əməliyyatlarının keçirilməsini zərur edən İranın davranışlarıdır. Ermənilərin Qarabağı tərk etməsi də yenə də burada İranın davranışları mümkündür. Ermənistanın bugün silahlanması, Hindistandan sərbəst şəkildə silahların gəlməsi yenə də mümkündür. Həmən ərazidən keçir, çünki İran ərazisindən keçir. Mumbai limanından gəlir Bəndər Abbasa və yaxud Çarbahara. Çarbahardan da gəlir İran ərazisindən, gəlir keçir. Amma baxın, hətta iş görün nə qədər ehtiyatlıdır ki, nə qədər həssasdır ki, mümkün Gürcüstan üzərindən silahların Ermənistan ötürməsindən bağlı biz Gürcüstanla açıq danışa bilirik. Bilirsiniz ki, bugünlərdə Azərbaycanın Təhlükəsizlik Şurasının katibinin Gürcüstana səfər oldu, Müdafiə Nazirindən görüşdü, Xarici Nazirindən görüşdü. Hətta 44 günlük müharibədə belə biz bir dəfə Gürcüstan üzərindən Ermənistanın silah ötürməsinin şahidi olduq və bu faktla bağlı Gürcüstan dərhal tədbirlər gördü. Yəni, bu dövlətlərarası münasibətlərdəki səmimiyyəti göstərir. Amma İranla görür münasibətlər nə cürdür ki, biz bunu İranla müzakirə etmirik, hətta İranda səfirliyimiz belə bugünə qədər fəaliyyət göstərmir. Ona görə ehtiyatlı olmaq lazımdır. Amma mən əminəm ki, bu ehtiyat da, bu həssasiyyət də, hətta preventiv nələr etmək mümkündürsə, o da biz bilmədən Azərbaycan dövlətinin lazım olan qurumlarında lazımi tədbirlər görülür. Hikmət müəllim, bir də son olaraq çox qısa cavab rica edəcəm sizdən. Rusiya-Ukrayna müharibəsində də olduqca təhlükəli məqamlar var və artıq döyüşlərin Belqorod şəhərində getdiyi haqqında məlumatlar var. Bu nüvə təhlükəsini artırmırmı? Çox qısa xahiş edəcəm. Əlbəttə ki, nüvə təhlükəsinin çox real olduğunu Rusiya Federasiyasının prezidenti axırıncı dəfə yerli mətbuatda öz medialarına müsahibəsində dedi və tamamilə hərbi texniki baxımdan bunun mümkün olduğunu və buna Rusiyanın hazır olduğunu dedi. Hərbi texniki baxımdan dedi ki, bizim digər nüvə ölkəsi olan həmkarlarımız bunu etməyə bəlkə hazır edirlər, amma biz hazırıq. Və sonuncu dəfə seçkidən bir az əvvəl, 2015-də artıq bugün başlayan seçkindən bağlı müraciət eləyəndə yenə dedi ki, Rusiya istədiyi kimi davranacaqdır. Mən elə gəlir ki, bu da mühüm bir ciddi xəbərdarlıq idi. Yəni, mümkündür tamamilə. Hikmət müəllim, təşəkkür edirik dəyərli şərhləriniz üçün.
belə parçalanmış dünyanın bərpası çox aktual bir çağırış kimi səslənir. Necə ki, parçalanmış qayalar dənizin sahilə yaxınlaşmasına imkan vermir, eləcə də müharibələr sülh və əminamanlığa imkan vermir, icazə vermir. Biz bugün çərçivəsində həm forumla bağlı, həm regionumuz, həm də dünyada baş verən siyasi proseslərlə bağlı müzakirələr apardıq. Bizi izlədiyiniz, dinlədiyiniz üçün təşəkkür edirik.